bir yolun tamamlanmasından korkmuyor. Çünkü bir yol tamamlananda yeni bir yol başlıyor. Esas arzular tamamlanmasın. Bak onda hayat tamamlanır. Akşamınız hayır olsun. Tamamla efirdedir. Bugünkü konaklarımız da öz sənət yolunu çok uğurla tamamlayıblar. Ama bugün tamamlana galibiyete giden yol necə tamamlayacaklar? Bak bunu zaman gösterecek. Beləylə İç Komandanın oyuncuları ATV'nin sesi Rəşad Əmidov. ATV'nin hanım sesi Rəşadın həmkarı İmirli Raksana. Və Respublikanın əməkdar artisti, Akademik Milli Dram Teatrının aktyoru Aslan Şirin. Hoş gəlmişsiniz. Hər işinizi salamlayıram. Aslan, necəsən? Yaxşıyam. Sənət yolunda işler necə gedir? Hər şey əladır, şükür Allah'a. Hər şey yaxşı tamamlanır. Hər şey əladır. Amma bugün tamamlanı öz komanda yoldaşlarından çox maraqlı adamlardır. Görürsən, onlarla çox yaxşı tamamlaya biləcəksiniz. İnşallah. Raksana. Rəşadla anonslar, mən tamaşaçılara qeyd edeyim, hər zaman belə deyək də, dublajda, bəzən anonslarda eşitdikləri səsin üzünü görmürlər, amma bugün görəcəksiniz ATV-nin səsləri, həm xanım, həm bəy, Rəşad və Raksana. Belə ilə ikinci komandanın oyuncuları, Respublikanın əməkdar artisti, rejissor Nicat Kazımov. Rejissor Ertuğrul Kemalov. Ve güzel müğənni son dövrlerde bir çoxlarının fenomenine çevrilen Çinare Məlikzade. Hoş gelmişsiniz. Nicat. Aycan. Bugün komandada iki rejissor var. Bəli. Ertuğrul, Nicat, Çinare. İki rejissorun arasında diyalımsa. Arzusu varsa. Və mən qeyd edim, mən tamaşaçılar bəlkə də bilmirsiniz, Çinarənin təzəlikcə yeni bir klipi işığınızı görüb və həmin klipin rejissoru məhz Ertuğrul Kemalovdur. Mən təbrik edirəm sizi. Çox maraqlı. Qəlbə belə deyək də, yəni standart olmayan bir klipdir. Uğurlu olsun inşallah. Bir daha hamınızı salamlayıram, xoş gəlmişsiniz. Amma indi keçək oyunumuzun qaydalarına. Çinare, oyunumuz 5 turdan ibarətdir. Sizə müxtəlif mövzularda suallar, tapşırıqlar təqdim olunacaq Raksana və tamamla siqnalından sonra komandaların kaptanı, bax gördüyünüz o düyməni qaçaraq sıxacaqlar. Düyməni tez sıxan komanda həmin tapşırığın ardını tamamlayacaq və təbii ki oyunumuzun sonunda xalq hesabı ilə qalib gələn komanda sponsorlarımızdan çox dəyərli hədiyələr qazanacaqlar. Komandaların kapitanını və adını müəyyənləşdirin. Mən isə oyunumuza başlayıram. Devam edin. Ben qeyd elədiyim kimi komandaların adı ve kapitan olmalıdır. Başlayaq sizden. Raksana, komandanızın adı ve kapitanı. Komandamızın adı Səs. Kapitan da Rəşad Həmkar. Elə bil ATV-də anonsa qulaqasın. Komandanın adı Səs, kapitansa Rəşad Həmidov. Əla. Nicat. Hocam. Rəqibləriniz maraqlı ad. Komandanın adı neydi? Səs. Təklif eləyirəm ki, biz komandamızda bir xanım var və onun ilk mahnısı Gedə Yüzü Küləyi olduğuna görə komandanın adı olsun Külək. Külək. Çox gözəl. Bəli. Ertuğrul komandaya çox əsaslandırılmış bir ad təyin elədi. Maraqlıdır. Bəs kapitan Külək komandası. Ertuğrul Kemalov. Belə. Belə adınız bəyisi. Adlarınız çox maraqlıdır. Əminəm ki, oyununuz da maraqla davam edəcək. Və beləliklə biz başladıq. Beləliklə birinci turdayıq və oyunumuz başlamaq üzrədir. Amma oyuna başlamaqdan əvvəl komandaların nəzərinə bir qaydanı çatdırmaq istəyirəm. Əziz komandalar,
İki tur ard arda qalib gələn komanda rəqib komandanın bir oyuncusunu Ertuğrul cəmi bir turluq oyundan uzaqlaşdıracaq. Bir tur həmin oyuncu öz komandasına kömək edə bilməyəcək. Çalışın iki tur ard arda rəqiblərinizə qalib gəlməyə imkan verməyin. Və birinci turumuz nədən ibarətdir? Birinci turumuz Çinara, Rəşad, bu daha çox sizə aiddir, mahnı turudur. Mahnının başlanğıc musiqisini eşidəcəksiniz. Söz yerinə çatanda musiqi kəsiləcək. Tamamla siqnaldan sonra kapitanlar düyməni sıxacaq və mahnı hansı sözlərlə başlayırsa, hansı misralarla başlayırsa, oradan tamamlamaq lazımdır. Yəni, nəqarət oxumaq olmaz, diqqətli olmaq lazımdır. Hazırsınız və nəzərinizə çatdırım ki, bugün su çərşənbəsidir. Birinci su çərşənbəsidir. Bu münasibətlə sizi təbrik edirəm, xalqımızı təbrik edirəm. Və demək istəyirəm ki, mahnılarımız su ilə bağlıdır. Su çərşənbəsi olduğuna görə su ilə bağlı mahnılardır. Hamınız bu mahnıları çox gözəl bilirsiniz, eşitmişsiniz. Hazırsınız? Hazır. İlk mahnının musiqisini eşidək. Külək komandası eşidək. Su gəlib daşa dəydi. Ah, bu gecə, bu gecə, bu gecə. Kifriklərin daşa dəydi. Ah, bu gecə, bu gecə, bu gecə. Harda qalmışsan ayar. Ah, bu gecə. Su gəlib daşa dəydi. Ah, bu gecə, bu gecə, bu gecə. Kifriklərin daşa dəydi. Ah, bu gecə, bu gecə, bu gecə. Küləyə komandası bir xalı qazandı. Mən xaiş edirəm, yel çərşənbəsində də bizi çağırın, o gedək yüzü küləyə doxuyaq. Yaxşı, baxalım. Səs komandası ikinci mahnının musiqisi. Diqqətli olun, hazır olun, eşidək. Rəşad, mahnının sözləri tamamlayın, musiqini eşitdiniz. Küçələrə su səpmişəm, küçələrə su səpmişəm. Yar gələndə toz olmasın, yar gələndə toz olmasın. İşiniz gücünüz yoxdur sizə. Gözəl! Küçələrə su səpmişəm, küçələrə su səpmişəm, yar gələndə toz olmasın, yar gələndə toz olmasın. Bravo Səs komandası! Sonuncu mahnının musiqisi, eşidək. Sudan gələn sürməli qız, sudan gələn sürməli qız. Aflarlar bizə, səni bala, aflarlar bizə, səni. Aslan, mənim bir balaca şübhəm var, amma gəlin görək doğru tamamlamışsınız. Biz oxuya bilərik. Sudan gələn sürməli qız, sudan gələn sürməli qız. Çox incədir gözə, səni balam çox incədir. Bravo Aslan! Düzdür, Aslan.
Bütün cümleleri, bentleri, yani misalların hamısını doğru tamamlamasan da ilk misalı doğru tamamladığına göre bu halı sizin komandaya vermek olar. Bu turda hesap oldu. 2-1. Ses komandasını verirler. Buysa geçelim nöbeti tura. Bundan evvelki turda ses komandası 2-1 hesabıyla öne keçdi. Ve indi külək komandası. Eğer bu turda da rəqibləriniz qalib gəlsə, iki tur ardıcı olarak qalib gəldiklərinə görə Çınarə siz bir nəfəri bir turluq itirəcəksiniz. Ona görə də bu turda siz qələbə qazana bilərsiniz. Nəyə görə? Çünki indi filmlərlə bağlı turdur. Sizin de komandada iki rejissor var. Mütləq bu turu qazanmalısınız. Necə olacaq? Ekranda 4 filmdən ibarət fragmentleri görəcəksiniz ardıcıl olarak. Və burada əziz komandalar yaddaş böyük rol oynayır. Fragmentlərə diqqətlə baxıb hansı filmlərdənsə o filmlərin adını tamamlayacaqsınız. Hazırsınız? Bəli. İlk filmlərdən ibarət fragmentləri görək. Bora bax. Kömək eləyin, tərək qəfəsdən çıxın. Cəmaat, fəlakət. Ne olur, ne olur, ne fəlakət. Tərək qəfəsdən qaçın. Ertuğrul, buyurun Külək komandası. Hansı filmlerdir Nicat? Seyirli Xalat. Bəli. Ondan sonra Köroğlu. Bəli. Şirevdən getdi. Bəli. Və Dede Qorqud. Bravo Nicat Kazımo, bravo. Biz təzə eləyirik. Bravo, bravo. Bəli. Bir xalı qazandı Külək komandası. İndi növbəti filmlerden fragmentler. Dikkat ekrana. Yoldaşlar. Bugün bizim hamımızın sevimlisi, əzizimiz, ağsaqqalımız, fəxrimiz, əziz babanın 160 yaşı tamam olur. Əslində qalsa bugün mənim ad günümdür. Necə? Bugün elə bu radələrdə mən dünyaya təzdən gəlmişim. Nə deyirəm? Ey oğlan, nə qazırsan belə? Kör qazıram, dədə. Kim için kazırsan bir gör. Senin için. El-ahyâi minhüm el-emvât ve ile ruhi l-merhûm il-meqbûl il-mebrûl il-me'alûm. Reşat, buyurun ses komandası. Aha, bir bağlaç ile bir dolaşırlığa. Birinci babamın babasının babası. Cevaplar var. Babamın babasının babası. Bəli, Raksana. Bəxtüzüyü. Bəli. Dede Qorqud. Bəli. Her şey yaxşılığa da. Bravo. Bravo. Bu dəfəki komandalar filmlərdə əlasız. İndi hesab bir-birdir və sonuncu. Əsasən səs komandası sizə aiddir. Gözün aydın bəy bura. Gün o gün olsun oğlum böyüyü bir gid olsun. Sağ ol bəybəş, sənin də gözün aydın. Sözümüz sözdür ha. Unutma ki sənin qızın mənim oğlumun beşik kəsmə daxlısıdır. Günaydın ata. Hərbin əzəldən mənim qismətimdir. Əhd-i peymanımız var. Xeyr dua ver qızı aparım. Belə qızını oğluma almaq istəyirəm. Əhmədə. Başa düşdün? Biz ki biri-birimizə söz vermişik. Deyirlər zümür üçün uşaqlıqdan göbək kəsməsi var. İnanmır. Ertuğrul. Cavab var. Dede Qorqud. Bəli. Babək. Elədir. Ondan sonra Əhməd hardadır? Doğrudur. Və yol əhvalatı. Özüdür ki var. Bravo Külək komandası. Səs komandası çox təəssüf bu turda qalib gələ bilmədiniz. İki tur ardıcı olaraq qalib gəlməyə rəqibləriniz imkan vermədi. Və bu turda hesab oldu 2-1 Külək komandasının xeyrinə və ümumi turların hesabı bərabərdir. 1-1. Əziz tamaşaçılar, biz sizə ayrılaq reklamlara. Reklamlardan sonra daha maraqla davam edəcək. Bizdən ayrılmayın.
Teşekkürler. Aziz komandalar, turlarda hesap beraberdi. 1-1. Eğer indi Küley komandası galip gelse Reşat, sizden bir nefer oyundan uzaklaşacak. Çünkü sonuncu dəfə onlar galip gelirler. Bu turda məntiqi turdur. Ekranda Nicat şəkillərə baxıb, o şəkillərin əsasında filmin və mahnının adını və atalar sözünü tamamlayacaqsınız. Ayrı-ayrı şəkillərdir. Diqqətli olun, diqqət ekrana. Filmdəndir. Hansı filmdir? Yox. Ertuğrul, sizcə hansı filmdir? Ad günü. Ad günü, bəli. Stula vurup okuyayım. Ses komandası. Sesiniz çıkmır. Çıkır. Ben çok sabırsızlığıyla gözlerim. Bu turu kazanmalısınız. Dikkat ekrana. Mahnı adıdır. Mahnı. Reşat, buyurun. Hansı mahnı adı olabilir? Sarı köyüne imanısıdır. Nenem sana kurban ay sarı köyüne. Ay sağ ol. Nenem sana kurban ay sarı köyüne. Yani sarı köyüne imanısıdır. Hesap 1-1'dir. Ses kamandası. Sonuncu tavı mütləq kazanmalısınız. Dikkat ekrana. Bunu biz kazansak çıxarırıq. Atalar sözüdür. Baba. Çok cüzi farklı. Düğmeni ilk olarak Ertuğrul sıxdı. Bravo. Bravo. De. Reşat çok dersin. De. Buyurun tamamlayın atalar sözlerini. Şahevi güzgüsüdür. Bəli, doğrudur. Biz bunu eləyirik. Bunu eləyirik. Küley komandası. Gergin yarışmadan sonra iki tur ardıcı olarak galip geldiniz. Buyurun, rəqib komandadan bizden Reşat'dan başka kapitan toxunulmazdı. Kapitan toxunulmazdı. Ya Raksana ya Aslan. Kalmadı bir turlu oyunu uzaklaştırmalısınız. Nicat buyurun, karar verin. Kanım tekisi meşgale yine. Aslan buyur zahmet olmasa. Dördüncü turdayız. Gördüğünüz gibi Küley komandası iki tur arzu olarak galip geldiğine göre rakip komandadan Aslan'ı bir turluk oyuna uzaklaştırdı. Ve Reşat, Raksana siz iki nəfərlə bu turu mütləq kazanmalısınız. Bu tur nədir? Əziz komandalar, bax gördüyünüz bu örtüyün altında şəkil var. Şəkillər 9 yerə parçalanıb, puzzle şəklindədir. Siz o şəkli tamamlamalısınız və komandalar məşvərət eləsin, qərar versin. Kim puzzle yığacaq? Və təbii ki, komandalar puzzle yığanda, tamamlayanda siz yerdən kömək eləyə bilərsiniz. Qərar verin. Buyurun Ertuğrul, buyurun siz Reşat. Beləliklə qərar, kapitan qərarını açıqlasın. Ertuğrul, buyur. Bizim kim? Komandadan Çinarə xanım puzzle yığacaq. Çinarə? Siz də kömək edəcəksiniz. Çinarə, alqışlar. Çinarə, zəhmət olmasa gəl bura. Orada deyən ki, komanda sənə kömək edə bilsin. 90 saniyə vaxt verilir. Və qeyd edirəm, bu turda qazanılan xal 5 xaldır. İndi özünüz işə baxın, 5 xaldır. Çətin turdur, 90 saniyə baxdım var. Nicat, Ertuğrul, kömək edə bilərsiniz. Ekranda həmin şəkilin tam variantını 5 saniyə sənə göstərəcəyik. Mən start komandası verəndən sonra sən puzzle-ları düzgün yerinə yerləşdirməlisən. Şəkli tamamlamalısan. Diqqət ekrana, 5 saniyə baxdım var şəklə baxmağa. 1, 2, 3, 4, 5. Vaxt. Getdi. Buyur. Bax, bunlardan çıxart. Bəli, bax, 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 bunlardan çıxart. Oturacaq aşağıda, solda. Aşağıda, solda. Kömək eləyin, Nicat, kömək eləyin. Olaq bu gələk. Biz ora gələ bilərik. Yox, gələ bilmərsiniz, yox, yerdə. Nömrələrini, nömrələrlə deyə bilərsiniz. Oturacaq aşağıda, solda idi, dəqiq. Olağın yeri səhv qoydun. Oturacaq da onun yerini dəyişkinə. Bunları, o belədir də.
Mickey. Buradadır, o qədər yox. Saldadır. Buralarda olmalı idi məsələn. Bir şeydir, ha. Aydanı. Bax, o da başa yaxdı. O bizi yəqin ki, aşağıdır. Bax, gedir. Olacaq, bəli. 60 saniyə ilə Instagrama qoyar. O da olar. Cız. Bak, bak, mən dikmirəm. Mən dikmirəm. Aha. Deyil. Çınar, o tərəfə dur, onlar da görsünlər. Baxaq, bir baxaq. Gönül yapışsın. Stop, Eriyay, hazırsan? Hazırsan? Yüzdü. Stop. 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 Gəlin baxaq. Görək doğru tamamlamısan yoxsa yox. Bəli. Bəli. Bravo! Bravo! Bravo Çınarə. Təbrik edirəm səni. Fazlı doğru tamamladın. Buyur yerinə zəhmət olmasa. İndi isə növbə səs komandasınındır. Qərar verin. Fazlı kim tamamlayacaq? Qərar vermişik artıq. Biz də Raksana tamamlayacaq. Raksana. Bəli. Bu turda xanımların mübarizəsi gedir. Raksana buyur. Heç kəsə qulaq. Şəklə baxırıq. 1 2 3 4 5 Sənin üçün vaxt getdi. Buyur. Tərəsmə. Balıqları yuxarı yığamısın balıqları. Rəşad, kömək edə bilərsən, Rəşad, kömək edə. Kağızları qoya bilərəm. Yox, yox, balıqlar bilsin gərək köməklər. Yox, bilir, bilir, bilir. Aha. Həyəcanlanma, hələ vaxtına var. Tələsmə. Aha, aha. Baxa. Onun yerini dəyir. Aksana inanma, Nicata. Heç mənə də inanma. Yox, sənə inana bilər. Stop deyirsən, diqqətlə bax, vaxtına var hələ. 500-dür, 500-dür. Qızın üçün əsləmək. Stop deyirsən, stop! Raksana üçün vaxt dayandı. Gəlin baxaq görək. Doğru tamamlayıb, yoxsa yox. Diqqət ekrana. Düzdür. Bravo! Bravo, Raksana. Buyur yerdən. Doğru tamamladın. Mən qeyd edeyim. Mən qeyd edeyim. Hələ heç kim indiyə kimi puzzle-ları doğru tamamlaya bilməmişdi. Bravo xanımlarımıza, doğru tamamladı. Amma kim neçə saniyəyə puzzle-ı doğru tamamlayıb, Onu biləcəksiniz. Beləliklə, biz güvənirik. Çınarə puzzle-ı tamamladı. 80 saniyə, alqışlar. Görək Raksana neçə saniyə. Raksana təxminən neçə saniyə tamamlamışsın? 40. 81. Rəşad 40 deyir. Necad 81 deyir. 40-50 arası. 40-50 arası Raksana deyir. Amma puzzle-ı sən tamamladın. 61 saniyəyə! Və bu turda 5 xalı qazandı. Səs komandası bir səkəşini sonuncu tura. Aslan, gəl. Beşinci, sonuncu turdayım. Bundan əvvəlki turda səs komandası 5 xalı qazandı. Və indi çox maraqlı bir turdur. Aslan, sualım sənədir. Buyurun. Riyaziyyət necə oxumusan? Belə də, babat. Babat. Nə pis, nə yaxşı. Belə də. Çünki indi hamınız burada öz riyazi biliyinizi göstərəcəksiniz. Əsasən, daha çox riyazi hesablamanızı göstərəcəksiniz. Nəyə görə? Ekranda diqqətlə qulaq asın. Humanitar fənlər. 3 məşhurun şəklini görəcəksiniz. Və onların toplam yaşını görəcəksiniz. Yazılacaq orada. 2 məşhurun yaşı orada yazılacaq.
və üçüncü məşhurun yaşını siz 5 saniyə ərzində hesablayıb deməlisiniz. Və burada qeyd edeyim, birinci kapitanlar yarışacaq və hər bir komandadan iştirakçı bir-birinə yarışacaq və hər kəs 2 etap yarışacaq. Və qeyd edeyim, yerdən kömək eləmək olmaz. Kim nə qədər xal toplasa, o həmin komandanın aktivinə yazılacaq. Birinci buyursun kapitanlar, bu dəfə qaçmayacaqsınız. Narahat olmayın, dayanacaqsınız düymənin yanında. Buyurun, Ertuğrul və Rəşad. Hazırsınız? Bəli. Diqqət ekrana. Faiq Ağayev, Hadisə və Ajda Pekan. Toplam 149 yaşları var. Faiq Ağayevin 46, Hadisənin 32. Bəs Ajda Pekanın neçə yaşı olacaq? Ertuğrul? 71. Bravo! Bravo! Ertuğrul vəziyyətdən yaxşıdır. Rəşad qayıt yerinə. Buyurun, Roxana və Çinarə. Buyurun, diqqət ekrana. Tünzalə Ağayeva, Aygün Kazmova və Əmrahın neçə yaşı var? Görürsünüz, Tünzalə xanımın və Aygün xanımın yaşı yazılıb, toplam 133 yaşdır. Sizcə Əmrahın neçə yaşı var? Signal, çox baxırsınızsa signal səslənəcək. Çinarə, şəkilə bax. Düymə. Düymə. Roxana, buyur. Çünki çox fikirləşdiyinizə görə biz məcbur olduq signalı səsləndirək. Buyur. Neçə yaş? 56. Neçə? 56. Səhvdir. Səhvdir. Biz tutduq. Çinarə. 46. Bravo. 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 Doğru hesabladın. Buyurun növbətlər. Diqqət ekrana. Maksim Qalkinin 41 yaşı, Filip Kirkorovun 50 yaşı, bəs Alla Pugaçovanın neçə yaşı var? Toplam 159 yaşları var. Nicat, düymə ekrana sansın. Bravo Nicat. Bravo! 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 Buyurun. Buyurun. Diqqət ekrana. Messi'nin 30 yaşı var. 69. Lalə xanımın 39 yaşı var. Bəs Teymur Əminin neçə yaşı var? Toplam 147. Rəşad. 87. 77. Səhvdir. Ertuğrul, cavab sənindir. 1, 2, 3, 4, 5. 5. Deyim. Çox təəssüf, vaxt bitdi. Heç biriniz tapa bilmədiniz. Teymur Əminin 78 yaşı var. Diqqət. Ekrana baxırıq. Bu məşhurların toplam 138 yaşları var. Aygün bəylərin 42 yaşı, Namiq Qaraçıxurluğunun 39 yaşı, bəs Nərgiz Cəlilovanın neçə yaşı olur? Siqnal səslənəcək. Bas, bas! Çinarə, buyur. 1. 57. 2. Bravo, Çinarə! Bravo! Diqqət ekrana. Jennifer Lopez'in 48 yaşı var. Ədalət Şürovun 51 yaşı, bəs Nilufərin. Nicat, buyur. 62. Düzdür. 161 yaş toplam 161-dir və Nilufərin 62 yaşı olur. Düzdür, bravo. Külək komandası oradan da xarikələr yaradır. Və sonda yenə də kapitanların yarışıdır. Son sualdır, son yaşı tamamlamasıdır. Buyurun, diqqət ekrana. Nisə xanımın 63 yaşı var, Bilal Əliyevin 58 yaşı var, bəs Monika Belucinin neçə yaşı var? Toplam 174 yaşdır. Ertuğrul düyməli iki olaraq sıxdı. 1, 2, 53. Bravo Ertuğrul, bravo! 53 yaşı var Monika Belucinin, bəli. Buyurun yerinizə. Və bu sonuncu tur ilə əziz tamaşaçılar, amma toplamda hansı komanda nə qədər xal toplayıb, hansı komanda qalib gəlib, bunu Rəşadlı ifasından sonra biləcək. Biraz deli kimi, biraz dumanlı mən xəstəyəm
Dilşat, teşekkürler. Ve hoşlarına gelin. Biraz gayri adım. Hemen gayri edelim. Bayağı yaş tamamlama turunda Küle komandası 6 hal kazandı. Ama Ses komandası 0 hal kazandı. Aslan, riyaziyyat müəllimlərinizin gözlerine görünmüyor. Baxaq görək, ümumi hansı komanda qalib gəlib? Yəni komandaların topladığı xal nə qədərdir və bugünkü tamamlanı hansı komanda daha yaxşı tamamlayır? Bir dənə pencəyimiz. Başlayaq. Külək Külək komandasından bağışlayın səs. Külək komandasının topladığı xal. Onlar qalib gəlib, birinci bizə. Kədərləndirmə. Külək komandasının topladığı xal. Gedək yüzü küləyə. Sus. Siz yaxşı hesablaya bilirsiniz. 11 xal! Alkışlar bizə! Bəs görək, səs komandası nə qədər xal kazanır? 9 xal! Çox ola bilər. Və nəzərə alsaq ki, bayaqdan qalibiyyət, qalibiyyət dalıca gəlir. Və səs komandasının topladığı xal... 9 xal! 9 xaldır! Çok cüzü farkla. İki xal farkla Raksana çok gelsin. Rəqiblərimiz iki xal farkla qalib geldiler. Alkışlar qalib Küle komandasına. Sevgilim tut elimden. Gitteyiz. Beləliklə bugün tamamladı. Üzük Küləyə doğru gedir. 11 xalı gətirən Küləy komandasına sponsorumuz Bakı Elektroniksin Məişət Avadanlığı təqdim olundu. Təşəkkürlər Bakı Elektroniksin. Və təbii ki, bugün gözəl oyun nümayiş etdirib, amma 9 xal qazanan Səs komandasına əl boş yola salmırıq. Onlara və eləcə də Küləy komandasına sponsorumuz Çiko'dan dadlı, ləzzətli tumlar, çərəzlər hədiyə etdi. Təşəkkürlər Çiko'ya. Və mənim təbii ki, öz təşəkkürlərim də var. Gözəl xanımlarımıza verilən bu gözəl gül piketlərinə görə dostumuz Edelweysə dərin təşəkkürlər. Və geyimli tamamladığına görə Binək Ticaret Mərkəzində yerləşən Bayqi Kişi Geyimləri mağazasına saç düzümünü tamamladığına görə isə Ustam Misirə dərin təşəkkürlər və fotoqraf Yusif Babayevə təşəkkürlər. Onurlar hər birinizə təşəkkürümü bildirirəm. Əziz tamaşaçılar, beləliklə bugün tamamlada biz daha bir tamamla verişimi tamamladıq. Gələn həftə, eyni gündə, eyni saatdə yenidən qarşınızda olacaq. Sağ olun.